Seçkilərdən sonra İranın xarici siyasətində dəyişikliklərə ümid edənlərə qısa cavabı yeni prezident Məsud Pezeşkiyan özü verdi. Tehranın bir neçə cəbhədə siyasətindən danışan Pezeşkiyan, Livan Hizbullahını və bölgədəki digər müqavimət qruplarını dəstəkləməyə davam edəcəyinə söz verib. Ümumiyyətlə, ekspertlər hesab edirlər ki, yeni prezident xüsusən də nüvə və xarici siyasətdə köklü dəyişiklik göstərəcək. Siyasətçinin nüvə sazişi üzrə danışıqları bərpa etmək və bununla da qərblə gərginliyi azaltmaq və ölkəyə qarşı sanksiyaları aradan qaldırmaq istəyi göstərildi. Bu, əslində onun İranda iqtisadi artıma nail olmaq niyyəti ilə əlaqələndirilir. Britaniyanın Guardian nəşri də daha əvvəl yazmışdı ki, Pezeşkiyan Amerika Birləşmiş Ştatları ilə münasibətləri yaxşılaşdırmaq, lakin Rusiya ilə əlaqələrə yenidən baxmaq niyyətindədir. Çünki Pezeşkiyan özü də qərb təhsili almış kardiyocərrahdır. Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, İsveçrə kimi ölkələrin məzunudur. O, dəfələrlə hökuməti tənqid edərək Birləşmiş Ştatlarla əməkdaşlığı qadınların azadlığını müdafiə edib. Ancaq bəzi ekspertlər bununla belə İranın Rusiya ilə münasibətlərində kəskin dönüş olmayacağını deyir. Bəziləri deyir ki, Rusiya ilə münasibətlər pisləşəcək. Lakin belə deyil, onlar daha böyük yüzdə inkişaf edəcəklər. Çünki indi hər şey başqadır. Demək olar ki, hamı, hətta Afrika ölkələri belə Qərb və ABŞ ilə əməkdaşlıqdan uzaqlaşır. İran həm də öz nümunəsi ilə Amerikalıların sanksiya təzyiqi altında belə səmərəli inkişafın necə mümkün olduğunu göstərib. Digər tərəfdən, yeni İran prezidenti özü də deyib ki, Rusiya ilə hərtərəfli əməkdaşlıq sazişi üzrə sənədlərin hazırlanması başa çatıb və Moskvada BRICS samiti çərçivəsində imzalanması gözlənilir. Vaşinqtonun isə bu seçkidən İran istiqamətində və onun siyasətində əsaslı dəyişikliklərlə bağlı heç bir gözləntisi yoxdur. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sözçüsü Matthew Miller-in də dediyi kimi, İran prezidentinin gələcəyi ilə bağlı yekun sözü prezident deyil, ali lider deyir. Amerikalıların bədbinliyi kifayət qədər başa düşüləndi. Onların İran islahçıları ilə bağlı illuziyaları hər zaman uğursuz olub. Ona görə də buna inanmaq çətindir. İranın yeni prezidenti siyasi döyüşçü kimi görünmür. Üstəlik, onun şəxsi təcrübəsində sistemlə ciddi ziddiyyətləri yoxdur. Ümumiyyətlə, hamı başa düşür ki, siyasət nəyə görə İran prezidentlərinə nadir hallarda xarici siyasət məsələləri ilə məşğul olmağa icazə verilir. O ki, qaldı Pezeşkiyanın dövründə yaxın şərqdə vəziyyətin gərginləşməsinə, onun İsrail ilə münasibətdə sələflərindən fərqli addımlar atacağı gözlənilir. Düşünürəm ki, İran yaxın şərqdə vəziyyətin gərginləşməsində maraqlı deyil və təbii ki, İsrail ilə müharibəyə təhrik etməyəcək. Amma daha əvvəl olduğu kimi, Təl-Əviv onlara qarşı hərbi əməliyyat keçirmək qərarına gəlsə, Tehran, Hizbullah və Livanı dəstəkləməkdən imtina etməyəcək. Ümumilikdə, analitiklər deyirlər ki, xarici siyasət arenasında Tehranın sülhsevər təşəbbüslərinə ehtiyac var. Həm də Səudiyyə Ərəbistanı ilə münasibətlərin normallaşdırılmasına dair razılaşmada olduğu kimi, dekorativ deyil, kifayət qədər konkret, real təminat sistemi ilə. Bununla belə, ekspertlər hesab edir ki, İranın Pezeşkiyanın münasibətləri yaxşılaşdırmağa hazır olduğu qərbə açıq dönüşü baş verməyəcək. Əks halda, yeni prezidentin ölkə daxilində böyük problemləri ola bilər. Məlumdur ki, İranda prezident ruhani lider Ayətullah Əli Xamneyidən sonra ikinci şəxsdir və onun tabeliyində bütün orduya və ölkənin hərbi sənaye kompleksinə nəzarət edən İslam İnqilabi Keşikçiləri Korpusu var. Onlar isə Tehranın bu gün nə Amerika Birləşmiş Ştatlarına, nə də Qərbə üz tutmasına imkan verəcəklər.